Şəhidimiz 26 yaşlı Səfa Qaraxanov da vətən müharibəsində qanı ilə tarix yazan igidlərimizdəndir. Səfa orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanıb və 2012-ci ildə ordudan tərxis olunub. 2015-ci ildə müqavilə ilə yenidən hərbi xidmətə başlayıb. O, cəmi 10 gün üzünü gördüyü oğlundan ayrılaraq vətən müharibəsinə yollanıb. Səfa Qaraxanov sentyabr 28-də Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini fəth edib. Öz arzuladığı idi ki, vətən yolunda şəhid olaraq. Arzusuna da yetdi. Vətəninə, xalqına bağlı bir insan idi. Vətənli olan sevgisi onu şəhidlik zirvəsinə qədər ucaltdı. Mənim oğlum vətən torpaq uğrunda şəhid olub. Mən buna fəxr edirəm. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qeyd edək ki, müddətdən artıq hərbi qulluqçu şəhid Səfa Qaraxanovun özündən böyük iki qardaşı, Əhməd və Elvin də 44 günlük vətən müharibəsində iştirak ediblər. Hazırda onlar Şuşa və Laçında torpaqlarımızın keşiyindədirlər. Kərəməl Əsgərov, Firqət Əhmədov, Pərvin Əsgərli, ATV Xəbər.